Bu yaz özün bir təbiət yarat deviz altında Ekologiya və Təbii Sərvətlər Nazirliyinin təşəbbüsü ilə başlanılan yaz ağac əkmə kampaniyasına isə Sumqayıtda yekun vurulub. Aksiyada 100-dən çox jurnalist, müxtəlif cinsli 300-ə yaxın ağac əkib. Əkilən ağac tinkləri Nazirliyin Azəryaşıllaşdırma, Landşaft, Açıq Səhmdar Cəmiyyəti və Meşələrin İnkişafı Departamentinin tinkçilik sahələrində yetişdirilib. Burada ayrılmış ərazi 300-ə yaxın, 3 növə aid, əsasən muşumla deyilir, Yapon əzgili, Eldar şamı və həmişə yaşıl sərv növlərinə aid 300 ağac əkildi və növbəti dövrlərdə də bu parkın işçiləri tərəfindən həmin ağaçlara bütün növ aqrotexniki qulluq göstəriləcək.